Salam aleyküm, gəlmişik gün sabıncı bazarına, quşların qiymətlərlə maraqlanacağıq. Kanala abunə olmağı, videoları bəyənməyi unutmayın. Neçədir qiymətləri? Drakonlar 1.10 var. Ağdır, cütdür bunlar? Hə, hazır əkək məyədir. Hə, hazır əkək məyədir. Dələlərin cütü 25 manat. Dələlərin cütü 25 manat. Hələn bizlərdə 1-5 manat. 5 manat, 3 manat. Hara quşlardır bunlar? Qaradağların Lökbatan qəsəbəsi. Lökbatan qəsəbəsi. 19 saylı bandican həyətində saxlayır. Şey, balalar neçədir drakon balalar? Tutonma. Balaya nətə baxır, bu drakonlar deyirlər çox baxır. 5-1 manat. Bazar olsun. Neçədir qiymətləri? Hər qiymətə olur. Ağbaş neçədir? Ağbaş 10 manat. Göykəmərlər neçədir? Göykəmər drakon. Bu drakondur, neçədir? 10 manat. 10 manat. Bu da ağ quyruq da, hə? Yani neçədir qiyməti? Elə 10 manat. Demək olar ki 10 manat da. Bir dənə bu 15 manat. Bir dənə qarabaş 15 manat. Qalanı var, da var, beşə də var. Bu göykə, bu drakon da buyur. Çəp, o neçədir? 10 manat da. Bazar olsun. Neçədir qiymətləri? 8 manat, 10 manat. Göz xalı neçədir? Göz xalı 10 manat. 10 manat. Qarabaş? Qarabaş 8 manat. 8 manat qarabaşda. Hara quşlardır? Hara quşlardır? Başı quşlardır, NGS. NGS-də. Evdə satırsınız? Yox, yox. Hə, qardaş evdə satmır. Neçədir qiymətləri? 2 manat. 2 manat, 3 manat qara. Tüç qaraları neçədir? 2 manat 3 manat. Oftavol? Tək 2 manat 3 manat. Evdə satırsan? Neçə əlaqə növbəsilə nə mənə? 055-66-91-92. Harada quşlar dedin? Rayon quşlar. Beyləqan quşlar. Şuşadan gəlmə quşlar. Şuşadan gəlmə. Bazar olsun. Neçədir qiymətləri? 50 köpü biri. 50 köpü. 50 köpü. Orada taklalardır. Neçədir qiymətləri? 1.30 manatdan. 1.30 manatdan. Bu tüklərin taklası da bunlar. Səfərə də da gəlirlər. Öyrədəndə hə gəlirlər. Ağ quyruqlar neçədir? 40 manata, bir dənə daha quyruq var, göyək quyruq 20 manata. 20 manata. Tək də. Bunlar cütdürlər, ağ quyruq. Ağ quyruqlar cütdür. Evdə satırsınız? Yox, qapıda yox, belə. Ancaq burada? Hı. Yəni nömrə zad yox. Hə, yaxşı. Ancaq bazarda satır qardaş. Bazar olsun. Bazar olsun. Neçədir qiymətləri? 10 manatdan başlayır. Ağlar, göz xallılar. Göz xallılar neçədir? Göz xallı 15 manat. 15 manat. Neçə tükdür o? 18 manat. 18 tük. Evdə satırsan? Nə əlaqə nömrəsi ilə, deyilmi? 077. 727. 39-39. 39-39. Bunlar da səndir. Bunlar neçədir? Cüt 30'a var, tək 15'ə. Cüt 30'a. Vagon çili başlardı bir de. Kömrü qaralar. İranski neçədir? İranski 10 manat. 10 manat. Şeyşək. 16 şeyşək. Qaralar neçədir? 10-15'ə. Dedin 10-15'ə 20'ə. Hələ bayaqçı qardaşın quşlardır. Həmən nömrənə istəsə də əlaqə saxlaya bilərsiniz. Bazar olsun. Tavninlər. Neçədir qiymətləri? 8'ə, 7'ə. Evdə satırsan, evdə satırsan, əlaqə növbəsi deyə bilərsən, deyirəm. 050, 377, 74-55. Hara quşlar dedin? Kürdəxanı. Bazar olsun. Neçədir qiymətləri? Ümumi qiymətlər neçədir? 5 manatdan. 5 manatdan. 50 manatdan. 50 manatdan. Cütün 50 manat əfəndə. Cütün 50 manat əfəndə. Çəpi də 50 manat. Çəp təşə özə 50 manat. Evdə satırsan? Evdə yox, evdə satmıram. Ancaq bazarda. Bazar olsun. Sağ ol. Bunlar da 5 manatdan. 5 manatdan. Set götür. Hansı sizin 5 manatdan? İranski də var, içində İran çili var. Masallı quşlardır, bırak bunlar. Masallı quşlardır. Masallı quşlardır. Uçanlar var, ətlərində. Uçanları. Sonradır, ha. Nə qədər uçur bu İranski? Yalan deyərəm.
Yalan. Pazar olsun. Yalan da. Bunlar ne siyadı? Var 10 mahtan. 10 mahtan. Bu da İranski yokşur ha. Bu Çille İranski yokşur. Yandı bu da. 10 mahtan. O da masal yokşur. Ebreş kuyruk da var bir tane. 10 mahtan seti götür. Boz kuyruk da Ebreş kuyruk da. Pazar olsun. Sağ olun. Ne siyadı kıymetleri? Boncuklar 25 mahtan. Boncuklar 25 mahtan. Göz havlu 15 adı. Göz havlu 15. Ağla tütü 20. Abrezdi bula. Dəstədlər. Dəstədlər ha. Abrezdən çıxmadı. Tutları var bunların. Yox, tutmamış. Tutmamısan ha. Evdə satırsan? Hərfin alıb var, hər əri var. Əlaqə nömrəsi deyə bilərsən? 055 055 315 315 82 81 Pazar olsun. Sağ olun. Neçədir qiymətləri? Hər qiymətə var. Məsəl üçün 15 manatdan başlayır. 15 manatdan başlayır 50 manat. Qarabaşlar, göybaşlar neçədir? Göybaşlar 20 manata da var, 30 manata da var. 20 manata da, 30 manata da. Aşağıdakılar da səndə? Hər hər. Aşağıdakılar 10 manatdan başlayır. Çillər 10 manatdan başlayır, 25 manat. Bu neçədir bu ağ çil var ha? Çılpaq. Ha. 15 manat. Sən bir dənə əlaqə nömrəsi ilə də mənə. 070 308 1606. Neçə quyruqdur bunlar? 16-dan başlayır 19. A, dostum gənə gəlib bax. Bunu soruşurdum mən keçən səndən. Bazar olsun. Daha neçədir qiymətləri? 10 manatdan 30 manata qədər. Göy çəpir neçədir? Hündür var ha orada. Aha. 30 man. 30 man. Hara quşlardı? Şuvalan. Şuvalan? Evde satırsan? Bir tane əlaqə nömrəsi deyəndə onu da mənə. 050 538 7254. Bazar olsun. Ha neçədir qiymətləri? Bunların qiyməti 10 man. 10 man, biri 10 man. Bunlar dəstədir, yox dəstə yox. Dəstə də var. Dəstə də var. Ağbaş neçədir? Ağbaş 15 man. 15 man. Bu sarı? Sarı 15 man. Bunlar da qırmızı quyruqlardır. Evdə satırsan? Bəli, bunlar. Bir əlaqə nömrəsi deyə bilərsən? 050 518 7446 Məhəmməd kəndi. Uçuşları var bunların? Bəli. Nə qədər uçuşlar? 12 uçuşlardır. 12 13. Nə qədər uçurlar məsəl üçün? Yəni tutmaqları olur da 5, 6, 4, 3, balıq cavanlar biraz az. Hə, oldu da, bazar olsun. Neçədir qiymətləri? Neçədir qiymətləri? Qiymətlər 15 manatdan başlayır. Qarabaşlar neçədir? 50-yə də var. 50-yə, 25-ə. Kəməri neçədir? Sarı kəməri var, əbrəkdən çıxma. 8 manat. Boncuqlar? Boncuqlu 23. Əbrəklər bəs? 70-ə də var, 15-ə də var. Evdə satırsan? Yox, yox. Ancaq bazarda satır qardaş. Bazar olsun. Neçədir qiymətləri? Bunlar da mənim deyil. Çəkəcəm onları. Bunlar neçədir? Burada qaqaş 3-ə var, 5-ə var. 3-ə var, 5-ə var. Ağlar neçədir? Bu badamlı ələklə. Ağlar 1-5 manat. 1-5 manatdan. Əbrəşlər neçədir? Əbrəşlər 10 manat. Ancaq bazarda satırsan? Əlaqə nömrəsi verə bilərsən? Verirəm. Nə əlaqə nömrəsi ilə? 055 055 700 7151 7151. Hər qiymətə quşlar var, yaxşı da quşlar var. Sağlam heyvanlar görürsün. Ancaq bazarda da satır. Nömrəyə də inşallah əlaqə saxlayarsınız. Bunlar neçədir? 1-15 manat. 1-15 manat. Qarabaşlar, badam, lələklər. Neçə quyruqdur bunlar? 17 var, 18 var. 17, 18. Bu da elə həmin qardaşın quşlardır. İnşallah almaq istəyən əlaqə saxlayaq. Bazar olsun. Vətən istəməyən insan olmaz, olsa da o şəxsdə vicdan olmaz.